Ə, salam dostlar. Ə, bugünkü mövzumuz, ə, deməli, kanusiyanın axır hissəsi olacaq. Qanunverici sistemindən, yəni maddə 147-dən maddə 158-ə kimi olan hissə olacaq. Ə, YouTube kanalında maddə 147-yə kimi olan bütün hissələr ayrı-ayrılıqda video şəklində yerləşdirilib. İndi yəqin ki, baxınız siz olaraq, yəni indi kanusiyanı tam şəkildə bitirəcəyik ə, bu vidon seçdikdən sonra deməli gəldiyimiz maddə 147-yə. Diqqət edirik maddə 147-də yazılıb konsusiyan hüququ qədəsi. Burada 3 üst dənə bənd var, 3 bənd və hər 3 bənd konsusiyanın tərifidir. Başlayaq birinci bənddən. Azərbaycan Respublikasının konsusiyası Azərbaycan Respublikasında ən qüsü hüququviyyə malikdir. Azərbaycan Respublikasının konstitusiyası birbaşa hüququviyyə malikdir və konstitusiya qanunverici sisteminin əsasıdır. Bu 3 dənə e, belə deyim birazdan dəqiq yadda saxlayın çünki burada bu ikinci bənddə oxşar bir cümlə Maddə 71-in 6-cı bəndində var. E, Özümüz də bu videoya baxanda e, baxarsınız həmin yerə orada yazılıb ki, deməli Azərbaycan Respublikasında insan və vətəndaş hüquqları birbaşa qüvvədədir. Burda yazılıb ki, konstitusiya birbaşa hüququ qüvvəyə malikdir. Yəni bir dənə burda da görürsüz hüququ sözün. Deyək ki, qara şriftlərlə qeyd eləmişik. Çünki hüququ sözü sualın cavabını dəyişir. Çünki düşsə ki, Azərbaycan ləvəsində birbaşa qüvvədədir. Cavab olur insan və vətəndaş hüquq və azadlıqları birbaşa hüququ qüvvədədir. Onda o cavab olur konstitusiya gəldik qanunverici sistemin daxilində normativ hüquq aktları. Bu isə yəni, məhkəmə hakimiyyətindən bir qədər oxşardır bu aktlar. Sadəcə olaraq bura bir referendum hüququ da əlavə olunub, referendum da qəbul olunmuşuq, çünki o da normativ hüquq sayılır. Əsas məsələ bu aktların ardıcıllığını yadda saxlamaqdır. Çünki məhkəmə hüququ vetini izah edəndə də 130-cu maddədə də qeyd eləmişik. Yəni burada ardıcıllıq hüququ qüvvəsinə görə, yəni ən üstündən ən aşağıya kimi düzülür. Yəni özündən aşağıda olan sənəd özündən yuxarıdakına uyğun olmalıdır. İndə hüquq normativ hüquq aktları misanslardır: Konstitusiya, referendumla qəbul olmuşuqlar, qanunlar, fərmanlar, nazirlər kabinetinin qərarları və mərkəzi icra hakimət orqanlarının normativ hüquqları. Tərəfdən çıxdığımız beynəlxalq müqavilələr qanunverici sistemin ayrılmaz tərkib hissəsidir. Azəb Naxçıvan Muxtəliflikasında həm də Naxçıvanın konstitusiyası, qanunları, Naxçıvan Nazirlər Kabinetinin qərarları hüququviyyə maliçdir. Naxçıvan Muxtəliflikasının qanunverici sistemi Azərbaycan Respublikasının qanunverici sisteminə uyğun olmalıdır. Ola bilər imtahanda bunu tərsinə yazsınlar ki, məsəl üçün Azərbaycan qanunverici sistemi Naxçıvan qanunverici sisteminə uyğun olmalıdır. Bu səhv anlaşdı. 5-ci maddədədir. İndiyə kimi keçilən imtahanlarda səhv eləmiş bir ya iki dəfə düşüb öz səlahiyyətləri daxilində yerli icra hakiməti orqanları, qanunverici sistemdə daxil olan hər hansı bir gəlməyən normativ xarakterli hüquqlar qəbilə eləyə biləndir. Hansus yada ümumiyyətlə normativ xarakterli hüquqlar ifadəsi bir yerdədir, o da burada 148-ci maddənin 5-ci bəndindədir. Normativ xarakterli aktlar BA təsnifatı üzrə hazırlayanlar normativ hüquq aktları haqqında hansı qanunu keçəndə add çox bilirlər o barədə. Deyək ki, BB-yə hazırlayanlar, belə deyim, də o qədər də təsəvvürə malik deyillər. Normativ xarakterli aktlar, əziz dostlar, deməli müəyyən bir ərazi üçün məcbur olan, icrası müəyyən bir ərazidə yaşayanlar üçün məcbur olan bir sənəddir. Məsələn, burada yerli icra hakimət orqanlarının yazır. Deyək ki, Qazaqstan icra hakiməti hər hansı bir e sənəd qəbul edilib, qərar qəbul edilib. Yəni bu qərar kimlər üçün məcburi idi? Deyək ki, Qazax rayonunda yaşayanlar üçün. Onun o, ətraf rayonlara heç bir aidiyyəti yoxdur. Eyni ilə də yerli icra hakimiyyət orqanlarının yerinə deyək ki, hər hansı bir dediyim kimi Qazax rayon icra hakimiyyəti yaza bilər, Nəsəmir rayon icra hakimiyyəti yaza bilər və s. Gəldiyin normativ hüquqlar, normativ hüquqlar hüquqa, haqq-ədalətə, bərabər, bərabər münasibətə əsaslanmalıdır. Bir də nəyə diqqət edirsiniz? Bu da hər yerdən bir imtahanlarda düşür. Bu ə, normativ hüquqların hər hansı birini yazır. Deyək ki, burada bir dənə 6-cı bənddə mərkəzi dövlət orqanlarının normativ hüquqlar istisnası olmaqla hər hansı birini yazır. Deyək ki, yazır ki referendum haqqının tətbiqi və icrası nə zaman məcbur olur? Qanunların tətbiqi və icrası nə zaman məcbur olur? Onun bizə dənə cavabı var. Yalnız dərslə edildi içdə. Işte. Yəni əhaliyə çatdırıldıqda. Lakin qanun qəbul olunub və heç bir yerdə, nə kitab, informasiya vasitəsində, televiziyada heç bir yerdə digər ki, deyilməyibsə, niyə məcbur olsun? Amma dərslənməyəndən sonra onun tətbiqi, icrası məcbur olur. Davam edək. Prefedonda qəbul olmuş aktlar yalnız dərz edildikdə. Işte. Onların tətbiqi və icrası vətəndaşlar, qanunverici, icra və məhkəmə hakimiyyəti, hüquqi şəxslər və bələdiyyələr üçün məcburidir. Qanunlar konstitusiyaya zidd olmamalıdır. Bu hissələri biz 130-cı maddədə bir qədər üstün keçmişik. Qanunlar konstitusiyaya zidd olmamalıdır. Yalnız dərz edilmiş qanunların tətbiqi və icrası vətəndaşlar, qanunvericilik deməli icra və məhkəmə hakiməti o məhkəmə hakiməti hüquqi şəxslərə və bəlelərə üçün məcburidir. Sonra davam edək. Azərbaycan Respublikasının prezidentinin fərmanları, konstitusiya və qanunlara zidd olmamalıdır. Yalnız dərc edilmiş fərmanların tətbiqi və icrası bütün vətəndaşlar, icra hakimiyyət orqanları hüquqi şəxslər üçün məcburidir. Davam edək. Nazirlər kabinetinin qərarları konstitusiyaya, qanunlara prezidentin fərmanlarına zidd olmamalıdır. Nazirlər Kabinetin qərarları yalnız dərz edildikdə, i̇şte onların tətbiqi və icrası vətəndaşlar, mərkəzi və yerli icra hakimət orqanları, hüquqi şəxslər üçün məcburidir. Mərkəzi icra hakimət orqanlarının hərəkətləri konstitusiyaya, qanunlara, prezidentin fərmanlarına və Nazirlər Kabinetin qərarlarına zidd olmamalıdır. 7-ci e, bəndə e, indi oxumamışdım qabaq bir şey deyim. 7-ci bənddə oxşar bir cümlə 71-ci maddədə də öz əksini tapıb e, Orda da baxsız görərsiniz. Deməli fiziki və hüquqi şəxsin hüquqi vəziyyətini yaxşılaşdıran, hüququ məfsiyatından aradan qaldıran və yüngülləşdirən normativ hüquqi hüquqların quvvəsi geriyə şamil edilir. Başqa normativ hüquqi hüquqların quvvəsi geriyə şamil edilmir. Yəni yeni çıxan qərar əgər vətəndaşın və ya hətta fiziki hüquqi şəxsin vəziyyətini yaxşılaşdırırsa tətbiq olunur. Yox, əgər ağırlaşdırırsa tətbiq olunmur. Normativ hüquqi hüquqlar dərzi edilməlidir etşcə tərc edilməyə normativ hüquq aktının icrasına məcbur edilə bilməz və belə aktın icra olunmaması görə məqsədə cəlb edilə bilməz. Normativ hüquq aktlarının tərc edilməsi qaydası özünüzə qeydlər apararsınız, konstitusiya qanunu ilə müəyyən edilir. Bu cihə, ə, maddə 149-la -da daxil olmaqla 4-cü konstitusiya qanunu ilə belə də həll edilən bir məsələdir. Bundan öncəkilər məsələn rəmzlər 20-ci maddədir. Dövlət rəmzləri nə ilə müəyyən olunur? Bilək bayrağın gerbin təsviri, himn musiqisi və mətni konstitusiya qanunilə müəyyən olunur. Sonra əvvəldə prezident seçilmiş şəxsin təəminat qaydaları konstitusiya qanunilə müəyyən olunur. Naxtəman müxtəlifkasının konstitusiyası təsdiq edilməsi, yəni konstitusiya qanunu ilə təsdiq edilir. 4-cü e, budur normativ hüquqla nəzərdə keçirilmə qaydası konstitusiya qanunilə müəyyən olunur. Bir dəns də var, 5-inci, onu da sonda oxuyacağıq gəldi bələdiyyə hüquqları 150-ci maddənin 1-ci bəndi ilə bağlı 130-cu maddəni oxumuşuq, yenə üstündən keçək. Bələdiyyənin qəbul etdiyi aktlar hüquqa, haqq-ədalətə əsaslanmalı. Azərbaycan Respublikasının konstitusiyasına, qanunlarına, prezidentin fərmanlarına və nazirə komitənin qərarlarına, Naxçıvan Muxtar Respublikasında isə həm də Naxçıvanın konstitusiyasına, qanunlarına və Naxçıvan Nazirə Komitənin qanunların qərarlarına zidd olmamalıdır. Bundan bağlı deyək ki, burada belə bir deyək ki, cədvəl şəklində deyirəm sizə, Deyir. belədi Azərbaycandadsa, deməli ə, uyğun olmalıdır Azərbaycan konstitusiyası ilə, qanunlarına, prezidentin fərmanlarına və nazir heyətinin qərarlarına. Və yadda saxlayın, bu yuxarıda saydığım bu 4 dənə sənəd, 4 sənəd. Naxçıvan ərazisində də, Naxçıvan Muxtar Respublikasının ərazisində də məcburi idi. Deməli, əgər belədi Naxçıvandadsa, bunlarla yanaşı, yəni Azərbaycan konstitusiyası, qanunlar, prezidentin fərmanları və nazir kabinet generaları ilə yanaşı Naxçıvan Kanun Süyasına, qanunlarına və Naxçıvan Nazirə Qərarlarına uyğun olmalıdır. Qısaca olaraq Azərbaycan bələdiyyələrinin qərarları bu 4 dənə sənədə uyğun olmalıdır. Naxçıvan müxtəsıbkasının bələdiyyələrinin qərarları 7 sənədə. Yuxarıdakı 4 plus aşağıdakı 3 sənədə uyğun olmalıdır. Davam edək. Beynəfəq e, burda üz istəyirəm 150-ci maddənin 2-ci bəndi. Əsas ə bələdiyyəmdə bəndlərdən biridir. Bəs bələdiyyələrin qəbul etdiyi ehtiyaclar kimlər üçün məcburdur? Bələdiyyənin qəbul etdiyi ehtiyaclar onun ərazisində yaşayan və mütləq onu şərləyirsiz vətəndaşlar və onun ərazisinə yerləşən hüquqi şəxslər üçün məcburidir. Burada vətəndaş sözünün yerinə fiziki şəxs də qoya bilər, çünki fiziki şəxs ə, Azərbaycan Respublikasının vətəndaşı da ola bilər, əcnəbi də ola bilər. Ona görə vətəndaşlar və hüquqi şəxslər bunlar üçün məcburdur. Beynəlxalq hüququn hüquq güvəsi Azərbaycan Respublikasının qanunverici sisteminə daxil olan normativ fövqətlər, konstitusiya və referendum akti istisna olmaqla. Tərəfdaş stəmiz dövlətləarası müqavilələrsinə ziddiyyət yaranarsa, həmin beynəlxalq müqavilələr tətbiq edilir. E, burada nəyi demək istəyir? E, Gəl burda da bunun üçün bir qısaca bir, e, deyək ki, cədvəl hazırlamışıq. Deyək ki, bu qanunvericilik sisteminə daxil olan normativ fövqətlərdə bunu bilirdik. İkinci də tərəfdaş stəmiz beynəlxalq müqavilələrdir. Və əziz e, dostlar, deməli, e, tərəfdaş stəmiz dövlətləarası müqavilələr hüquqi cəhtdən konstitusiya və referendum hüququndan aşağıdır. Amma qalan Azərbaycan Respublikasının qanunlarıdır, prezidentin fərmanları, nazirlərin qərarları və mərkəzi dövlət orqanlarının daxili hüquq haqqlarından üstündür. Deyək ki, Azərbaycan Respublikasının qanunları ilə tərəf dəstəyini müqabilə ziddiyyət təşkil etdi, hansı tətbiq olunacaq? Tərəf dəstəyini müqabilə. Bəs konstitusiyayla tərəf dəstəyini dövlətə qarşı müqabilə ziddiyyət təşkil etdi, hansı tətbiq olunacaq? Azərbaycan Respublikasının konstitusiyası həmçində referendum akti ilə tərəf dəstəyini dövlətə qarşı müqabilə ziddiyyət təşkil edəcək referendum vaxtı tətbiq olunacaq. Bunu bəxisə dedim. Ed deməli, burada belə bir məsələ var ki, bu yuxarıdan aşağıya doğru düzmüşü bu normativ hüquqlar, özündən aşağıda olan sənəd özündən yuxarıdakına uyğun olmalıdır. Deyək ki, qanun uyğun olmalıdır, deyək ki, referendum məktubu, konstitusiya və s. bunlar. Təsəvvür edin ki, tərəfdaş stımlı dövlətlər arası müqavilələr burada deyil, buradadır. İndi həmin o ardıcıllıqla baxsaq, deyək ki, qanunlarla tərəfdə istdığımız dövlət rəisi müqavilə ziddiyyət təşkil edə və ya hətta ki prezidentin fərmanından tərəfdə istdığımız dövlət rəisi müqavilə ziddiyyət təşkil edirsə, deməli bu onlarda tərəfdə istdığımız dövlət rəisi müqavilə bu 4 sənədin yuxarıda yerləşdiyinə görə, deməli tərəfdə istdığımız dövlət rəisi müqavilələr tətbiq olunacaq. Üzr istəyirəm keçək növbəti maddiyə. Konstitusiyada dəyişdirilən qəbul edilmə qaydası. Konstitusiyanın mətnində dəyişikliklər konstitusiyanın əvvəlində toxunmuşuq ki, yalnız referendumla ola bilər. Azərbaycanda da bilirsiniz, referendumla iki subyekt təyin edə bilərlər. Konstitusiya əsasən bir Milli Məclis təyin edə bilər, bir də prezident təyin edə bilər. İndi görək bu qayda necədir. Konstitusiyanın mətnində dəyişiklikləri Milli Məclis və ya prezident təklif etdikdə, təklif olunan dəyişiklərdən əvvəlcədən Konstitusiya Məhkəməsinin rəyi alınır. Deyək ki, Azərbaycan Respublikasının prezidenti və ya Azərbaycan Respublikasının Milli Məclisi konstitusiyada hər hansı bir maddəni dəyişmək istəyirlərsə, Mütləq Konstitusiya Məhkəməsinə rəy alırlar, çünki Konstitusiya Məhkəməsi uyğunluğa baxır. Ola bilər təklif olunan dəyişikliklə hər hansı bir maddəyə təklif olunan dəyişikliklə Konstitusiyanın başqa bir maddəsi ziddiyyət təşkiləsinə, ona görə uyğunluğa baxır, ona görə razılıq verilə bilər. 154-cü maddədə Konstitusiya Məhkəməsinin səlahiyyətlərinin məhdudlaşdırılması. Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsi referendumla qəbul olmuş Konstitusiya mətnində dəyişikliklər qərar qəbul edə bilməz. Bu konstitusiyanın 155-ci maddəyə baxaq. 1, 2, 6, 7, 8 və 21-ci maddələrinde dəyişikliklər və ya onların ləğv edilməsi haqqında. 3-cü təfsindən nəzər tutmuş insan və vətəndaş hüquq və azadlıqlarının ləğvi və ya tələb etdiyimiz beyan xəqqətində nəzərdə tutulduğuna, daha artıq dərəcədə məhdudlaşdırılması haqqında təkliflər referendumuma çıxarıla bilməz. Burda 6 maddə yazılıb, düşünmürəm onun adını sizə üzünüzə zb elməyə çətin olar. Hansı 6 maddədir? Deməli 1, 2, 6, 7, 8, 21. 1-ci maddə səlahiyyətlər xalq hakimiyyəti, 2-ci maddə xalqın suverenliyi, 6-cı maddə hakimiyyəti məmimsəlməsin yol verilməsi, 7-ci maddə Azərbaycan dövləti, 8-ci maddə Azərbaycan dövlətinin başçısı və 21-ci maddə dövlət dili maddəsi referendumuma çıxarılmır. Plus hüquqlar və azadlıqlar bölməsində olan hər hansı bir maddəyə dəyişli ola bilər. Amma, yəni biz 12-ci maddədə deyirik ki, konstitusiyada olan hüquq və azadlıqlarla tərəfdə çıxdığımız 12-ci maddənin ikincisində konstitusiyada sadalanan insan və vətəndaş hüquq və azadlıqları tərəfdə çıxdığımız dövlətlər arası müqavilələrə tətbiq olunur. Yəni hər hansı bir ə, deyək ki, hüquqla və azadlıqla bağlı, nəsə bir maddə əlaqəli olsa və ya təbizə nəsə bir qanun əlaqəli olsa, mütləq tərəfdə çıxdığımız dövlətlər arası müqavilələrə istinad olunur. Eyniylə də Ə, həmin bu hüquq qazadlıqlar bölməsində hər hansı bir maddədə dəyişiklik edəndə həmin tərəfdə sistemimiz dövlət rəsmi müqavilələrin istinad olunmalıdır ki, orada hansı formada nəzərdə tutulubsa, ondan artıq dərəcədə dəyişiklik edilməsin. Konstitusiya əlavələrin edilmə qaydası, konstitusiya əlavələr Milli Məclisdə 95 səс çoxluğu ilə konstitusiya qanunları şəklində olur. Konstitusiya qanunu ilə həll edilən məsələlərdə deyilir 4-ün demişdi, bu da 5-incisidir. Deməli, konstitusiya əlavələri 95 səс konstitusiya qanunu şəklində qəbul edilir. Konstitusiya əlavələri haqqında konstitusiya qanunları Milli Məclisdə 2 dəfə səsəyə qoyulur. 2-ci səsvermədən birinci səsvermədən sonra keçilir. Konstitusiya əlavələri haqqında konstitusiya qanunları həm birinci, həm də ikinci səsvermədən sonra bu konstitusiyada qanunlar üçün nəzərdə tutmuş qaydada prezidentə imzalanmaq üçün təqdim olunur. Bu 3-cü bəndin mənası nədir? Yəni yazılıb ki, bura konstitusiya əlavələri haqqında konstitusiya qanunları deyək ki, səs birinci və yaxud ikinci səsvermədən sonra qanunlar üzrə nəzərdə tutulmuş qaydada prezidentə imzalamaq üçün təqdim olunur. Yəni qanunlar necə təqdim olunurdu prezidentə? Əgər qanun təcili qanun layihəsi idisə, prezidentə imzalamaq üçün təqdim olunurdu 24 saatda. Yox, əgər təcili olmayan bir qanun layihəsi idisə, prezidentə təqdim olunurdu 14 günə. Eyni ilə konstitusiya qanunları. Təcili idisə, qədər prezident imzalamaq üçün 24 saatda göndərilir. Təcili deyilsə, 14 gün ərzində Konstitusiya əlavələri haqqında konstitusiya qanunları prezident tərəfindən ikinci səs vermədən sonra imzalandıqda qüvvəyə minir. Yəni yazsalar ki, konstitusiya əlavələri haqqında konstitusiya qanunları prezident imzalandıqdan sonra qüvvəyə minir, səhvdir. Çünki birinci dəfə qəbul olunur, göndərilir prezidentə, prezident imzalayır və qüvvəyə minir. 6 aydan sonra yenidən qəbul olunur eyni konstitusiya qanunu, yenidən göndərilir prezidentə, prezident artıq onu ikinci dəfə imzalayandan sonra qüvvəyə minir. Konstitusiya qanunudur. Konstitusiyan ayrılma hissəsidir və konstitusiyan əsas mətni ilə zidd olmamalıdır. Gəldi konstitusiya əlavələrin təklif edilməsi. Konstitusiya əlavələri iki subyekt təklif edə bilər. Prezident və ya Milli Məclisin azı 63 deputatı təklif edə bilər. Burda yəni azı 63 yazıb, belə deyim də ümumiyyətlə konstitusiyada olan o səs çoxluqları birincil şüahla minimumları göstərir. Yəni ola bilər ki 63 yazmasın 72-yə yazsın, yəni bu da düzgün variantdır. Gəldik maddə 158. Bu konstitusiyanın birinci bölməs bölməsində, yəni birinci bölməm ümumi müddialar 223 maddə. Əks etdirilmiş müddialarla əlaqədar konstitusiya əlavələr təklif oluna bilməz. Deməli uşaqlar, iş 223 maddə bilirik ki, əlavələr təklif oluna bilməz. Amma 155-ci maddədir. Səhifələrəniz. Orda biz vurğuladıq ki, deməli bu 6 dənə maddə adını çəkdik, dedi, bunları e, belə deyim, referendumda çıxarda bilməz. Deməli iş 223 maddənin içində Bu 6 maddə 1, 2, 6, 7, 8 və 21-ci maddələrinə əlavə oluna bilər. Nə də referendum-a çıxarıla bilər. Yerdə qalan digər 17 maddəyə ancaq, belə deyim, dəyişikliklər ola bilər, əlavələr oluna bilməz. Ümumilikdə bu qədər. Bundan sonra yenə başqa bir mövzuların kanalda olunan mövzuların videoları çəkilib kanalda yerləşdiriləcək. Dəstək üçün kanala abunə olub videoları bəyənsəz təşəkkür, sizə. təşəkkür edirəm sizə. Öncədən təşəkkür eləyirəm. İnşallah növbəti dəstərlərdə və ya hətta növbəti videolarda görüşənədik. Sağ olun.